Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü və törətdiyi terror aktlarında fəal iştirak edən erməni terrorçuları indi də Rusiya ordusunun sıralarında Donbasda Ukraynaya qarşı döyüşmək istəyirlər. Öndər TV Ermənistanın PAS qəzetinə istinadən xəbər verir ki, Rusiya meyilli və irqçi baxışları ilə fərqlənən dırnaqarası erməni qartalları terror qruplaşması bunun üçün Rusiya prezidenti Vladimir Putinə müraciət ünvanlayıb. Nəşrin məlumatına görə dəstə başçısı Xaçik Asıryan müvafiq məktubu Moskvanın Ermənistandakı səfiri Sergey Kuperkinə təqdim edib. Bir müddət əvvəl təşkilatın rəsmi səhifəsində dəstənin 44 günlük müharibədə Azərbaycana hərbi, iqtisadi və mənəvi dəstək olan Ukraynaya qarşı döyüşə hazır olduğuna dair məlumat yayılmışdı.